evde qal dedik. Evde qalanların bəziləri də elə maska çatışmazlığını nəzərə alaraq evde maskalar hazırladı və kimin ehtiyacı varsa onlara payladı. Evde hazırlanan maskalar insanları bu virustan qoruyor mu veya tekrar yuyulub istifadə edilməsi nə dərəcədə doğrudur? Bununla bağlı bir reportajımız var. Dən aptekə girmişəm. Hətta eləsi var ki, yazıb üstünə vurub ki, maska yox. Burada və əsasən birinə girdim, o da 2 dənədən artıq vermir. Bu da 2 saatlıqdır. Aptekdə tipi maska tapmayan əksər insanlar ev şəraitində hazırlayır və yaxud da evdə hazırlayanları alıb istifadə edir. Burada isə maraq doğuran bir məqam, bir sual var ki, evdə hazırlanan maskalar bizi hər hansı bir virustan, hər hansı bir xəstəlikdən qoruyur mu? Ümumiyyətlə, bunlar standartlara cavab verir mi? Respublikanın baş infeksiyonisti Cəlal İsayev deyir ki, ev şəraitində hazırlanan maskalar heç bir qoruyucu təsirə malik deyil. Ev şəraitində hazırlanarsa standarta uyğun olmur. Bizim o maskanı taxıb xəstəliyə yoluxmamaq ondan o qədər də qorumur. Tövsiyə edirdi ki, kimdə xəstəlik əlaməti varsa, asqırarkən, öskürərkən, heç olmasa ağzına salfetka mı tutsun, bir yaylıq mı tutsun. Həmin o maskada elə bir ki, bir salfetka yaylığın əvəzinə asqıranda ətraf mühitə yayılmasının qarşısını ala bilir. Mütəxəssislər ev şəraitində müxtəlif parçalardan hazırlanan maskalardan istifadənin yol verilməz olduğunu bildirir. Bu maskalar sizi nəinki qorumur, hətta sizin üçün təhlükə törədə bilərlər. Çünki onların xüsusi qoruyucu səthə malik deyirlər və bunların hətta bir neçə dəfə yuyularaq yenidən istifadəsi ümumiyyətlə sizin üçün təhlükə doğura bilər. Harada gəldi, necə gəldi, sanitar qaydalara uyğun olmayan, standartlara uyğun olmayan çox sayılı maska tikilir, çıxarılır, əldə satılır. Xüsusən regionlarda apteklərə verilir filan. Bu yol verilməzdir. Maskaların özünün ciddi standartları var və standartlara uyğun maskaları almaq lazımdır. Əks halda maska qorucusu ad altında saxta maska alıb başqa xəstəliklər tutulma olar. Ekspertlərin sözlərinə görə maskaların tikilməsinə, istehsal olunmasına bir sıra yerli və beynəlxalq tələblər var. Buraya maskaların tikilmə şəraiti, istifadə olunacaq materiallar, işçiləri gigiyenik təmizliyi və başqa tələblər daxildir. Hər deməli maşınkasını götürüb maska tikirəm deyib ayrı problemlər yarana bilər. Bizə məlumatlar gəlir ki, paltar tikişində istifadə olunan klevoy deyilən bir material var. Hansı ki, kimyəvi maddələrinə oxdurulmuş bezdir. Ondan maska tikirlər. Bütün insanlar qorucu kimi adi cərrahi maskadan istifadə edə bilərlər. Bunların yuxarı səthində əyilən bir hissə var. Sadəcə onun üst hissəyə taxarkən həmin hissənin mütləq sürətlə bu formada qapalı olması gərəkir ki, həmin hissənin hava buraxılmasın. Bu maskalar kifayət edir ki, bütün insanlar, yəni ümumi gündəlik həyatlarında bu maskadan istifadə etsinlər. Mütəxəssislər vətəndaşlara maska seçərkən diqqətli olmağı tövsiyə edir. Əks halda qaş düzəltmək əvəzinə vurub göz çıxarda bilərik.